skaga olsa burada mərhələli qrupdan çıxmışıq, qrupdan çıxıb mərhələ adlamağın artıq bir addım arasındayaq. O cəhətdən e, müqayisəyə gəlməz də üzə möhtəşəm zəfərdir. Yenidən o anları yaşamaq saatlar kessə də üstündən hələ də o sevincin, o qolların, o qələbiyyətin apavası yaşayır. Özə ən əmralısı budur ki biz Dəfələrlə qeyd edilir ki, bizim stadionlara azər keş gəlmir, yoxsa bizim ölkəmizdə doğrudan futbolla sevgi o qədər çox deyil, amma dünən hər kəsin ürəyi Qarabağla döyünürdü, Qarabağ komandası ilə döyünürdü. Məni bu çox sevindirdi. Ölkənin hər sahəsində, hər e, necə deyirlər, kontingent məs bu oyun barədə danışırdı, Qarabağın e, möhtəşəm qələbiyyəti barədə danışırdı. Uzun illərdir Qarabağ Avropa kuboklarında çıxış edir, lakin mən ilk dəfədir ki, bizim komandamızı əsl Avropa statusunda gördüm. Nə məndə Avropa statusunda sanki bu və bundan daha irəli mərhələlərdə, illərdə çıxış edən, sanki Avropa Liqasının play-offları, dörddə biri, yarımfinallarını görən bir imicdə idi Qarabağ. Futbolçuların sakitliyi, rəqibə hörmətlə yanaşması, lakin rəqibdən çəkinməməsi, ilk maç olmasına rəğmən, ilk oyunun səfərdə olmasına rəğmən bu rəqib qarşısında çox cəsarətli hücumlar təşkil etməsi, hər şeyi möhtəşəmdir. Qurban müəllimə və komandasına təbrik edirəm. Qarabağ rəhbərliyinə təbrik edirəm. Azərbaycan futbol ictimaiyyətini qələbə münasibətilə təbrik etmək istərdim, lakin ə, əminəm ki, bu səfər qələbəsinin əhəmiyyətini daha da artırmaq üçün cavab oyunu ən az bu qədər möhtəşəm keçməli. Həmin möhtəşəmliyin keçməsi üçün sağ azarkeşlərimizin də 100% futbol sevərlərinin də çiyinlərininə möyən yük düşəcək ə faktçı tamaşaçı yox, həm də bir həftə sonrakı cavab-qarşılaşmasında Tofiq Bəhramovla Azərbaycan Respublikası stadionunda gərək azərkeşlik etsinlər. Yəni həmin azərkeşlik. Qarabağ zaten öz futbolu ilə ə, bu mərhələni və növbəti mərhələyə yüksəlməyi ə, layiq olduğunu göstərdi. Azərkeşlərimiz də göstərmədilər ki, bu Qarabağın məsələlərinin arxasında dayanan azərkeşlər də möhtəşəmlər. O qələbiyyətlərə, o zəfərlərə layiq azərkeşləri var və bunu göstərmək üçün də indi səhnə azarkeşlərimizə. Mən ümumiyyətlə təklif edirəm ki, dünənki oyunda olan mənfi nüanslardan danışmayaq. Təbii ki, oyunçuların fərdi olaraq mənfilliklərindən deyirəm. O, yəni onsuz da az idi. Ancaq gey müsbət tərəfdən, yaxşı şeylərdən danışaq. Yox, nə niyə şeylərlə mənfillərdən <laughs> danışa bilərəm? Burada problem yoxdur. Heyətin orta e, Heyətin özüydü 11-lik. Orta sahə və irəli xətt ümumiyyətlə dəyişməmişdir. Mənim bir tək ki, əvvəllər standart göz rəngi toydu ki, Aleksey Saybenzema e, mövsümdə İsayev. Biz Mordan gəlirik. Üç gün <laughs> zən <gəzəgin> yatmamışıq bu. <gülüyor> olur, <gülüyor> onun yorğunluğudur. Lex Say pensiya müqayisəsində İsayevin 11-liyi olacağını düşünürdüm amma ehtiyatda oyuna daxil olandan sonra artıq suallar cavabını tapdı. Çünki meydan daxil oldubsa iki kritik səhv yol verdi sayəsində. Amma o həyəcanı bir ötürməsi də hər şey həll edə bilərdi. Meydanda o ana qədər futbolçular tamamilə sanki həyecandan uzaq, stressdən uzaq, cəsarətli futbol sərgiləydilər. Soyuq qanlılığını qoruyub saxladı. İsayev meydan daxil olundan sonra bir az sanki Avro Kubok təcrübəsizliyindən biraz hiss olundu ki, müəyyən qədər həyecan var, amma o da vaxt keçdikcə, dəqiqələr irəlilədikcə həmin o ümmi ansambla qoşuldu. Orta sahə və irəli xətt tamamilə gözlənilən bir heyət idi çünki zaten qrup mərhələsindən etibarən təsnifatdan etibarən davamlı şəkildə eyni heyətlə çıxır komanda. Müdafiə xəttində müəyyən qədər e, sual işarələri vardı, suallar vardı. Bədavi Hüseynov xüsusilə e, möhtəşəm oyununu ilə məni təəccübləndirdi, açğın deyim. Mən e, Medin axtarmadım. Uzun müddətdir ki Bədavinin belə yaxşı çıxışını görmək üçün düzünü deyim. Hər qarşılaşmada müəyyən qədər tərəddüdlər, topa gecikmələr, mövqey səhvlərini görmək mümkün idi, amma Bədavi o illər əvvəl, hətta 5-6 il əvvəl izlədiyimiz performansa yaxın, yaxın, yaxın bir performans sərgilədi. O prim dövründəki Bədavi kimi xatırlatdı. amma fikrimcə fərdlərin bu qədər yaxşı oyunun təməlində dayanan komandanın ümumi olaraq yaxşı hazırlanması idi. Rəqib əla analiz olmuşdu bu arada. Rəqibin heyətində düz indi gələcək ə qeydlər sırasına almaq. Önemli itkilər, itkilər vardı. Ortanın Orta çıxış etməməsi, komandanın əsas sütunlarından sayılan Elmüsratinin komandadan ayrılması, Beşiktaş'a getməsi, heyətdə Banzanın yolğun şəkildə Afyonkarahisar kuboqundan qayıtması, hər düzü gol vurdu amma istəyən alda başqa heç kimə yətə bilməyən bu futbolçu daha artığını edə biləcək ə, oyunçudur. Dünə cəlil olsun ki, Həki Baba ilə nə idi? salonun da əla baş tutdu. Bəli, bəli. ümumiyyətlə deyirəm də, komanda şəkildə rəqib əla analiz olunmuşdu. Ən birincisi odur ki, bütün detalları ilə analiz olunmuşdu. Üstəgəl Qarabağın məsəl üçün buna bənzər yaxşı oyunlarını biz görmüşdük, amma məhsuldarlıq izləyə bilmirdik, yəni bu tipli oyunlarda rəqibin favorit olaraq maça başladığı qarşılaşmalarda. Amma həmin Avro Kubok təcrübəsi illərlə davam edən ə, bu tendensiya ki, davamlı şəkildə biz Avropa səhnəsinə çıxış edirik. Qurban müəllimin özünün də artıq bu mənada təcrübələrinə əlavə yeniliklər qatır. Məsələn, fikir verdi ki, komanda təminini qorumaqla yanaşı, orta sahədə qazandığı toplar, dönən toplarda, yəni o ikinci toplarda qazanarkən dərhal əks hücumlara çıxması, bir neçə futbolçu ilə cərimə meydançasına daxil olması bu sadəcə müasir futbolun tələbləri idi ki, onu da etdi. Əlbəttə, oyundan əvvəl ilə bilir, danışarkən bildirdim ki, Braga Çempionlar Liqası oyunlarında bir şeyini çox bəyəndim. Real Madridə və Napoliyə qarşı oyunlarda 0-2, 0-3 hesabı yerdə olarkən öz oyunundan əl çəkmirdilər, öz oyununu eyni şəkildə davam etdirdilər. Amma dünən oyunları pozuldu. Bilirsən niyə oyunları pozuldu? Çünki bu tərzdə ə, Azərbaycan klubunun təmizçimizin irəli xəttdə təmiz oynamasını gözləmirdilər. Məsələn, əksəriyyət indi mən daxilən oyun bitən kimi düz yəni məsəl istiyi başla hansısa bir fikirləri səsləndirir, beynimizdə fikirlər formalaşır. Elvin Cəhərquliyev, Janković və Zubir. Bu üç futbolçu daha çox önə çıxmışdı çünki hücumlarda əylə ətrafik edirdi. Rəqiblərin e, o aramsız gəlməyə başlamaq istədiyi anlarda dərhal orta sahədə artıq qarşılamğa çalışırdılar və sair. Məsələn Juninho oyununu xüsusən vurğulamaq lazımdır. Bəli. Göz ard etmək olmaz. Juninho-nun birinci hissədəki reydi, fiziki üstünlüyündən faydalanması. Dünənki qarşılaşmada Qarağənhin daha bir özəlliyi oydu ki, biz rəqibin fiziki olaraq bizi üstələməsinə imkan vermədik. İkilə mübarizələrdə olsun, sürət mübarizəsi olsun. Sən də oyunun əvvəlində buna çox çanahtdın bəlkə. Çox sağ ol. Çox çalışdı. Braqa əsas yəni evet. bu məlum məsələdir ki, Avropada xüsusən də bu top 5 liqa və Portuqaliya liqası, Türkiyə liqası, orda çıxış edən komandaların ə, bizim kimi məsələn ikinci şahon ölkələrlə hansı ki məsələn bu mərhələdə sürpriz sayılan komandalara qarşı ilk həmləsi nədir? İlk həmləsi fiziki olaraq üstələmək idi rəqibi. Bunu edə bilmədi burağa. Bax bunu edə bilmədikdən sonra artıq texniki futbol sərgiləmək üçün şərait yarandı. Həmin şəraitdə də Qarabağ təbii ki o bir-birinə öyrüşən heyəti ilə lazım olan kombinasiyalı hücumları qurdular. Sadəcə möhtəşəm idi. E, mən hər zaman xüsusən də yəni qrup mərhələsi sonrası bu play-offlarda, yəni irəliləyən dövrlərdə də, yəni bu, bu yanvardan sonraki dövrlərdə e, xarici futbol klublarını, yəni Avropa futbol klublarını, azarkeşlərini həmişə qısqanırdım. Nəyə görə qısqanırdım? Çünki düşünürdülər ki, bu mərhələdən sonra rəqib kim olacaq? Artıq növbəti rəqibi az qrupda elədir ki, hər kəs əvvəldən bilirsən ki, hə, bu, bu bu rəqiblərlə qarşılaşacağam, amma bundan sonra artıq sənin xəyal dünyan daha genişlənir. Cavab qarşılaşmasında necə olmalıydı? Cavab qarşılaşmasına qalib gəlsək rəqibimiz hansı rəqib olacaq? Bax o, o həyəcanı duymaq üçün məncə ə, Azərbaycanlı futbol azarkeşləri bax ən çox da buna görə sevinirlər.